Sosyal şebeke fenomeni, Jessica Davis'in bir müddət əvvəl jurnallar üçün çəkdirdiyi çılpaq fotolar başına bəla olub. Big Az'ın məlumatına görə onun çılpaq fotolarından istifadə edərək yaşlı kişiləri tələyə salırlar. Jessica zamanında bu fotoların hər birindən 1000 funt sterling qazanırdı. Amma bir il əvvəl isə bu işlərdən əl çəkərək blokçuluğa başlayıb. Amma çılpaq fotoları pis niyyətli insanların əlinə düşərək yüzlərlə insanın tələyə düşməsinə səbəb olur. İnternetdə tanış olmaq üçün gənc qadın axtaran yaşlı və tənha kişilər fırıldaqçıların toruna düşürlər. Fırıldaqçılar Jessica'nın çılpaq fotolarından istifadə edərək bu kişilərdən pul istəyirlər. Artıq bir çox insan Instagram vasitəsilə Jessica'ya aldadıldığını yazıb. Blokçu məsələ ilə bağlı izləyicilərinə müraciət edib və onları xəbərdar edib.